Allah bəzən bizim ətrafımızda bir sükut icad edir. Hər şeyin səsini alır, sənin səsini eşitmək istəyir. Bəzən görsən, ətrafındakıların rəftarları bir fərqli cür olur. İstəyir sənin ətrafındakıların hamısından səni ayırsın, sənin səsini eşitsin. Ətrafındakılar bəzən sənin görməzdən gəlirlər, özün də səbəbini tapa bilmirsən. Nə oldu, məni görən yoxdur, eşidən yoxdur, heç kəs məni görmür. Bəzən görsən, ətrafındakılar necə səni görməzdən gəlirlər, görmürlər, elə bil sən yoxsan burada. Sən yoxsan bunlar üçün, görməzdən gəlirlər. Ya bəzi hadisələr baş verir, elə bilərsən ki, ya hər şey bitdi. Allah sükut yaradır, heç nə qutarmayıb, heç nə qutarmayıb. Allah sükut yaradır, bir dənə bunların hamısını qoy kənara, səni görmək istəyirəm. Yəni, bunlarla qutar, mənlə danışır.